Aha, qara kedi takip elə, yaxşı. Nə gözəl yerdir, nə gözəl mənzərədir. Siz bilirdiniz ki, pişiklər, fikir versəniz, iki dənə iz var. Pişiklər həmişə arxa ayaqlarını əvvəlki izlərinin üstünə qoyur. Nə, so? Nə, nə oldu? Ana pişik. Dəs əvvəl pişiklə zandan oynamırdıq biz elə bilə. Padvala düşdük. Nədir bu belə? Amıq orada qaldı, biz də şəklin o bir tərəfindəyik. Qəşəng, amıqdan qorunmuşuq. Nə interesini yerdə ala bura. İngiliz anahtarını al. Bu nə İngiliz anahtarıdır? Başa düşmədim. İndi rus istifadə edə bilməz bunu. Nələr var, nələr? Bu nədir ala? Soket. Qapını açmaq üçün soketə nəsə sokmalıyam. Kablo makaras nəyi? Bəlkə sən bizə kömək eləyərsən, peş-peş. Aa, fikir verin. Nəsə hansısa kitablar əksikdir burada elə bil. Onları yerləşdirməliyəm böyük ehtimal. Hə, mən hardan bilim hansısa kitabı qoymalıyam. Özə bu mavi rəngdədir. Bu hansısa məntiqlə yerləşdirmək lazımdır onu. Üçüncü kitab hardadır? İncəniz buralarda kitab görmüşdüm. Yaxşı ki, amıq gəlmir bu tərəfə. Yox, düzgün kitab deyil. Bəlkə bura. Aha, bu düzgündür. Bu da düzgündür. Qəşək. Deyəsən piş-piş bizim tərəfimizdədir. İsitməliyəm ə buranı. Hə, qəşək. Partlatsam nə olar? Qəşək. Ooo. Ay sənin, ay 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 koko jumbo, ay ay ay. Aslında başka yol yoktu, bura gelmeliyim. 100% şeytani amıkın işlerdi bunlar hamısı. Piş piş. Salamat duxdu. Bu nedir böyle? Robot. Pil gerekli. Yaxşı. Mənə elə gəlir ki, şeytani bəbişi zərərləşdirmək üçün nədsə onu axtarırıq yolunu. Burada hansısa alim deyəsən yol axtarırmış. Hə, çalış görüm nə qarəsin. Robotu tamir üçün yuxarı götür. Okey. Hara taxım? Hə, robotu yerləşdir. Aaa. Bu, bura üçün imiş. Tıkla. Ay sənin an... Həp, tez bastım. Ay sənin... 1, 2, 3. 1, 2, 3. 1, 2, 3. Vso, b***. Nə oldu? Vay, b***. Buna baxın. Siz bu cündürəsə baxın. Yaxınlaşır yavaş-yavaş şəkilə. Ay səni uğrar. Yeni bir gücləndirici əklə. Nədir gücləndirici? Neft bunu istəmir. Nə istəyir bəs? Nə istəsən bəs, amıq? Bəlkə bundan istəsən? Və nə istəsən bəs? Yax istəmir, onu istəmir. Bəlkə bundan? Bəlkə bundan, bunu da istəmir. Bundan bəlkə istəsən, bundan da istəmir. Bunu da istəmir. Bəlkə çəkic istəyirsən? Yox, çəkic istəmir. Hə, amıq, mən sənə nə verim, yaxşı. Nə istəsən sən? Bəlkə burada nə sabar istədiyin? Aha, bunu bura qoy. Bu nədir? Aaa, Newton ***'ünü dəyişməliyəm, başa düşdüm. Yerləşdirdim. Bu nədir belə? Kapı tutucu toparla. Kapı tutucu. Nə interesin şeydə bu? Taxılır. Bunu götürürəm, gətirirəm bura. Gözdə. Bunun ***'ünü taxılır. Söz zorsan. Hə, təbrik edirəm. İndi sən kömək eləyərsən mənə. Hara getdin, hə? Oy da! Uşaq yenə yaxınlaşdı, bax, cındırız. Nəsəsən, açar. Gəl görüm, açar hanı? Al, açar. Hər an o amıq oradan çıxacaq, qorxuram. Nəsəsən başqa? Yağ. Sonra. Ha, özü üçün istəyirmiş ya. Mən də mal-mal baxıram elə. Al, çəkic. Al sənə çəkic.
Gəldi bax bəbiş. Gəldi bax. Gəldi bax. Ay sənin ananı. Ay b***ə.